Əziz yeni azərbaycanlılar, əziz Azərbaycan sevərlər, əziz İlham sevərlər, xoş gəldik sizi. Müqəddəs Ramazan ayının bu gözəl günündə sizin hamınızı salamlayır və bayramınız mübarək olsun deyirəm. Bugün Azərbaycan Respublikası Prezident seçkilərinin təbliğat kampaniyasına rəsmən start verildi. Seçkilərin təbliğat mərhələsi adətən gərginliklə, həyəcanla müşayiət olunur. Rəqiblər bir-biri ilə mübarizə aparırlar. Lakin mən bu meydanda toplaşan insanların simalarına baxıram və heç bir gərginlik, həyəcan görmürəm. İnsanların üzündə təbəssüm görürəm, sevinç görürəm, qələbəyə inam görürəm, iftixar görürəm, eşq olsun sizlərə deyirəm. Nə üçün biz qələbəmizə arxayınıq? Nə üçün biz belə əminik? Ona görə ki, İlham Əliyevin heç bir təbliğata, heç bir kampaniyaya ehtiyacı yoxdur. İlham Əliyevin təbliğat kampaniyasını hamıdan böyük müvəffəqiyyətlə 5 il ərzində o özü həyata keçirib. Burada ilk sıralarda biz hörmətli vəkillərimizi, millət vəkillərini, prezidentliyə namizəd İlham Əliyevin hörmətli vəkillərini görürük. Ancaq mən üzümü əziz həmkarlarıma tutub onlardan da soruşmaq istəyirəm. Məyər İlham Əliyevin vəkillərə ehtiyacı varmı? Sözsüz ki, yox. Vəkil olmağımız bizim hər birimiz üçün şərəfdir, hər birimiz üçün böyük şöhrətdir. Lakin İlham Əliyevin ən böyük vəkili, ən güclü vəkili onun özü olub. İlham Əliyev 5 il ərzində Azərbaycanı qarış-baqarış gəzib. İlham Əliyev 5 il ərzində Azərbaycanda həyata keçirdiyi uçsuz-bucaqsız quruculuq fəaliyyəti ilə özünün qələbəsinə ən böyük təminatı qazanıb. Bəli, mən bugün bir mənalı olaraq və cəsarətlə, əminliklə deyirəm, bu seçkilərin alternativsiz qalibi İlham Əliyevdir. Eşq olsun ona! Və bu qələbənin ən böyük təminatı heç bir kampaniya, heç bir təbliğat deyil, İlham Əliyevin 5 ildə Azərbaycan naminə, Azərbaycanın işıqlı gələcəyi naminə, övladlarımızın parlaq gələcəyi naminə həyata keçirdiyi möhtəşəm əməli fəaliyyətdir. Eşq olsun prezidentimizə, eşq olsun İlham Əliyevə. Biz nə üçün İlham Əliyevi sevirik? Biz nə üçün İlham Əliyevi dəstəkləyirik? Nə üçün Azərbaycan xalqı bu böyük, ləyaqətli, qeyrətli Azərbaycan oğlunun arxasında durub? İlham Əliyevin əməli fəaliyyəti haqqında çox danışmaq olar. Mən sadəcə bir-iki istiqamətinə diqqətinizi çəkəcəm. Son 5 ildə Azərbaycanda 1400 yeni məktəb inşa edilib. 300 məktəb əsaslı təmirdən çıxıb. 5 il ərzində 1700 məktəb və mən üzümü prezidentliyə digər namizədlərə tuturam, müxalifət qüvvələrinə tutub deyirəm. Sizin bu uğurun qarşısına çıxara biləcəyiniz hər hansı bir sözünüz, hər hansı bir işiniz, əməliniz varmı? Sözsüz ki, yoxdur. Mən sizin diqqətinizi İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən digər proqramlara çəkmək istəyirəm. 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xaricdə təhsil alması üzrə dövlət proqramı. Bu proqram çərçivəsində artıq 5000 gəncimizə xaricdə təhsil almaq üçün şərait yaradılmışdır. Biz buna görə prezidentimizə minnətdarıq və gənclər adından çox sağ olun, cənab prezident deyirik. Beş il ərzində Azərbaycanda son 20-30 ildə olmayacaq qədər məktəblərlə yanaşı xəstəxana binaları, diaqnostika mərkəzləri tikilib. 100-dən artıq yeni xəstəxana və diaqnostika mərkəzi Azərbaycan vətəndaşlarının ixtiyarına verilmişdir. Biz nə üçün İlham Əliyevi dəstəkləyirik? Ona görə ki, prezident söz verdiyi kimi bu 5 il ərzində öz əməli fəaliyyəti ilə Azərbaycanın müdafiə büdcəsini Ermənistanın dövlət büdcəsi səviyyəsinə qaldırmağı bacardı.
Eşk olsun Ali Başkomandanımıza. Seçkilərdə qələbəsinə bir an belə şübhə etmirik. İlham, ona görə ki, İlham Əliyevin qələbəsi Azərbaycan ziyalılığının qələbəsi demək olar, deməkdir. Ona görə ki, İlham Əliyevin qələbəsi təfəkkürün, sağlam düşüncənin, şuurun qələbəsi deməkdir. Ona görə ki, İlham Əliyevin qələbəsi intellektin, mənəviyyatın və əxlaqın qələbəsi deməkdir. Eşq olsun İlham Əliyevə. İlham Əliyev cənabları bu 5 il ərzində çox böyük işlərə başladı. Lakin bu işlərin davamı var. Azərbaycan təhsilində, Azərbaycan təhsilinin maddi texniki bazasının yaxşılaşdırılması sayəsində atılan nəhəng addımlar, görülən böyük işlər, misilsiz işlər sözsüz ki, yaxın zamanlarda təhsilimizin keyfiyyət göstəricilərinin məzmununun dəyişməsi ilə nəticələnəcək. Məyər bizim bu böyük yolu, Azərbaycanın sağlam gələcəyini, Azərbaycan gənclərinin yüksək intellektual hazırlığını təmin edəcək bu böyük yolu yarımçıq saxlamağa mənəvi haqqımız varmı? Məyər gözümüzün qarşısında bu 5 ildə rayon mərkəzlərimiz, bölgələrimiz abadlaşmadı mı? Azərbaycanda bir rayon mərkəzi də yoxdur ki, abadlaşmasın, yenidən qurulmasın. Şəhərlərimiz göz oxşuyur. 2008-2013-cü illər ərzində hər bir Azərbaycan kəndi də bax belə gözəlləşəcək. Məyər bizim bu böyük nəhəng işləri yarıda saxlamağa mənəvi haqqımız varmı? Məhz buna görə də biz hər birimizin sevimlisi olan Heydər Əliyev yolunun ulu öndərimiz, böyük Azərbaycanın böyük oğlu, Türk dünyasının qüdrətli oğlu İlham Heydər Əliyevin ən layiqli davamçısı olan Heydər İlham Əliyev cənablarını sözsüz ki seçkilərdə dəstəkləyəcəyik və məhz buna görə də həmişə onunla olacağıq. Biz bu gözəl gündə, bu əziz gündə, əziz namizədimizə uğurlar arzulamaqla yanaşı yalnız bir sözü demək istəyirik. Tanrı İlham Əliyevə yar olsun. Tanrı ona kömək olsun. Və əziz İlham sevərlər, əziz yeni Azərbaycanlılar, çıxışımın sonunda sadəcə bir məqama da diqqət yetirirəm. Bugün prezident ili iddiasında olan, bugün seçkiləri dırnaqarası boykot edən insanlara üzümü tutub, sadəcə onlardan bir şeyi təvəqqə etmək istəyirəm. Bir anlığa belə bu yaxınlarda, tarixin ən yaxın dönəmində, avqust ayının əvvəllərində bölgəmizdə yaşanan durumu gözlərinin önünə gətirsinlər. Və bir anlığa həmin mürəkkəb şəraitdə, həmin çətin şəraitdə, həmin keşməkeşli şəraitdə Azərbaycan adlı bir gəminin sükan arxasında İlham Əliyevi yox, özlərini təsəvvür etsinlər. Mən bunu təsəvvür etməkdən belə qorxuram. Və mən düşünürəm ki, əgər sözlərimin mahiyyətinə varsalar, bu insanların bir çoxu öz iddialarından əl çəkər. Yolumuz işıqlı yoldu. Yolumuz parlaq yoldu. Yolumuz nurlu yoldu. Çünki bu yolun təməlini Heydər Əliyev kimi böyük bir şəxsiyyət qoyub. Bu yol bizi Azərbaycanın uğurlu gələcəyinə qovuşduracaq. Bu yol bizi qüdrətli Azərbaycana qovuşduracaq. Bu yol bizi müstəqil, qüdrətli, çiçəklənən Azərbaycana qovuşduracaq. Eşq olsun sizlərə, eşq olsun bu şərəfli yolun, bu çətin yolun yolçusu olan İlham Əliyev cənablarına. Sağ olun.